Dəyərlisiz layicilər, Dream Perfume sizləri salamlayır. Sizlərə yeni bürcələrə uyğun ətirlər kolleksiyasını təqdim edirik. Hər bir bürc üçün olan bu möhtəşəm qoxular öz möhtəşəmliyi ilə fərqlənir. Siz də bürcünüzə uyğun ətirlərdən istifadə edərək daima diqqət mərkəzində olacaqsınız. Sifariş etməyə tələsin. Hər kəsə salamlar. Kanalımıza xoş gəldiniz. Bu gün sizlərə günün büdcə proqnozunu təqdim edirik. Kanala abunə olmağı, videonu bəyənməyi unutmayın. Xoş izləmələr. Qoç. Hər sözə inanmayın. Hər kəsi öz ürəyinizlə ölçməyin. Sizə verilən məlumatları yoxlamaqda tənbəllik etməyin. Bu sizə səhvlərdən qaçmağa kömək edəcək. İşiə fikir verməyiniz vacibdir. Bəzi sizi sevməyən insanlar bundan sizə qarşı istifadə edə bilərlər. Gün ruhlandırıcı xəbərlər və maraqlı təkliflərlə başlayacaq. Uğur çox yaxındır və arzularınızın çoxu tezliklə gerçəkləşə bilər. Amma bu öz-özünə baş verməyəcək. Siz hərəkətə keçməyə hazırsınız. Gün xoş xəbərlər gətirəcək. Onlar həm şəxsən sizə, həm də sizin üçün vacib olan insanlardan birinə aid ola bilər. Bu gün yaxınlarınızla ünsiyyət qurmaq xüsusilə asan olacaq. Tez bir zamanda ümumi dil tapacaqsınız, mübahisə etmədən hər şeydə razılaşacaqsınız. Ailədə bəzi xoş hadisələr ehtimal olunur. Mümkündür ki, evdə məclis üçün bir səbəb olacaq. Mürəkkəb işlərin öhdəsindən bu gün tez gələcəksiniz, çünki başqalarının məsləhət gördüyü kimi deyil, öz bildiyiniz kimi hərəkət edəcəksiniz. Bir çox Qoçlara intuisiya çoxdan qarşıya qoyulmuş məqsədlərə necə nail olacaqlarını söyləyəcək. Dostlar və uzun müddətdir ki, müttəfiqiniz olan şəxslər də kömək etməkdən məmnun olacaqlar. Hisslərinizi cilovlayın, emosiyalarınıza nəzarət edin. İdeyalarınız istədiyiniz kimi yaxşı deyil və gözləntilərinizə cavab vermir. Ehtiyatı əldən verməyin. Tələsik davransanız problemlər yaranacaq. Onları isə həftənin sonuna də qəzmək məcburiyyətində qalacaqsınız. Günün ikinci yarısında iradəniz zəif olarsa çox pul xərcləyəcəksiniz. Əyləncəni unudun. Maraqlı işlə məşğul olmaq mümkündür. Daha sonra ailə məsələləri üçün əlverişli zaman olacaq. Sevdiklərinizi çox yaxşı başa düşürsünüz. Bu gün elə bir emosiyaya sahibsiniz ki, mübahisə edənləri barışdıra bilərsiniz. Buğa. Çox əlverişli bir gündür. İşdə xeyli uğur qazana bilərsiniz. Kariyerə qurmaq üçün münasib vaxtdır. Unutmayın, başqalarına nə qədər kömək etsəniz, öz uğurlarınızın sayı bir o qədər çox olacaq. Bu gün buğalar özlərini çox gözəl lider kimi göstərəcəklər. Bu gün məhsuldar gün olmasa da olduqca maraqlı gündür. Təcili olmayan məsələlərin həlli üçün də əlverişli gündür. Uzun müddətdir ki, həyata keçirə bilmədiyiniz işə qayıda bilərsiniz. Ətrafınızdakı insanlar son zamanlar həmişəkindən daha tez-tez məsləhət almaq üçün sizə müraciət edirlər. Siz kömək etməkdən, təcrübənizi bölüşməkdən xoşbəxtsiniz və bu əlaqələrə fayda verir. Peşəkər fəaliyyət müstəvisində asanlıqla uğur qazana bilərsiniz. İş yerində rəhbərlik məqsəd yönlü fəaliyyətinizi sezəcək. Nüfuzlu insanlardan dəstək ala bilərsiniz. Kiçik səfrlərin fəsaddlarını aradan qaldırmaq olar. CD anlaşlıqlıqlara yol verməyin. Günün ikinci yarısında işlə bağlı planları qeyri-formal şəraitdə müzakirə etmək olar. Bunu etsəniz, yaxşı məsləhət və real dəstək alacaqsınız. Maliyyə məsələlərində ehtiyatlı olun. Gün düşünmədən sövdələşmələr bağlamaq və ya diqqətinizi çəkən hər şeyi almaq üçün qətiyən yaxşı vaxt deyil. Günün qalan hissəsi əlverişli olacaq. Bir çox buğalara xoş sürprizlər və gözlənilməz hədiyyələr vəd edir. Ulduzlar sevənlər üçün də əlverişli olacaq. Romantik görüşlər yaxşı alınacaq. Sevdiyiniz insanla fikir ayrılıqları və mübahisələr üçün heç bir səbəb olmayacaq. İşdə və evdə yaxşı ideyalarınızla ətrafınızdakı insanları heyrətləndirin. Yaşam arealının yenilənməsi, təmirə başlamaq üçün münasib zamandır. Yaxınlarınız sizi dəstəkləyəcək, dostlarla görüş sizi sevindirəcək. Onlar tez-tez maraqlı nəsə təklif edəcək və gözəl ideyalarını sizinlə paylaşacaqlar. Yeni planlar yarana bilər. Onları böyük həvəslə həyata keçirməyə başlayacaqsınız. Gözlənilməz mənbələrdən nağd pul daxil ola bilər. Əkizlər. Yalnız öz baxışlarınıza etibar edirsiniz və reallığı qəbul etmək istəmirsiniz. Bu da düzəldilməsi çətin olan ciddi yanlışlıqlara səbəb ola bilər. Egoizm bəhətdən artıq qürurluq sizə mənfi tərəfdən xidmət edəcək. Hər tərəfli ehtiyatlı olmağınız tövsiyə olunur. Bu gün tamamilə gözlənilmədən ortaya çıxan möhtəşəm ideyalar günüdür. Son vaxtlar həm sizi, həm də yaxınlarınızı narahat edən bir problemi necə həll edəcəyiniz öyrənəcəksiniz. Bu gün ortaya çıxan fikirlərə diqqət yetirin. Çox güman onlar demək olar ki, dahi yana olacaqlar və mütləq fayda verəcəklər. Düzdür, planınızı dərhal həyata keçirə bilməyəcəksiniz. Çox güman ki, bir az gözləməli olacaqsınız. Ancaq bunun əhəmiyyəti yoxdur, çünki fəaliyyət planını tərtib etməyə vaxtınız olacaq. Başqaları ilə anlaşmaq həmişə asan olmayacaq. Kiçik fikir ayrılıqlarından və mübahisələrdən qaçmaq çətin olacaq. Amma nəzakətli və zərif olacaqsınız. Ona görə də hamı ilə yaxşı münasibət saxlayacaqsınız. Əvəllər yalnız təxmin edəbildiklərini sizə aydın olacaq. Bu planlarınızı tənzimləmək və məqsədinizə çatmaq üçün necə hərəkət edəyəcəyinizi anlamağa kömək edəcək. Günün ilk yarısında ən çətin işlərin belə öhdəsindən asanlıqla gələ və xeyli faydalı iş görə bilərsiniz. Yaşamın bir çox sahələrində müsbət dəyişikliklər olacaq. Təşəbbüskər olmaqdan çəkinməyin. Məhs aktivliyiniz sayəsində məqsədə çata bilərsiniz. Anlaşma, sövdələşmə, danışıqlar və müzakirələr üçün münasib zamandır. İşgüzər intuisiyanız sizi aldatmasın. Səfər pis alınmayacaq. Günün ikinci yarısında yaxınlarınızla təmaslar əhvalınızı yaxşılaşdıracaq. Tərəfdaş və şərikrlərlə asanlıqla dil tapın. Qəfil etraf istisna deyil. Axşam saatlarındakı tanışlığın perspektivi yoxdur. Qısa bir ara verməyə dəyər bəzi əkslər bu zaman özləri ilə baş başa qalmaq istəyəcəklər. Xərçəng. Bu gün bir qədər uğursuzdur. Neqativ tendensiyalar sizi axşama qədər izləyə bilər. Ətrafdakıların diqqətini özünüzə cəlb etməyə çalışırsınız, lakin bu baş verəndə sizin xoşunuza gəlmir. Münaqişələr və uzun müddət sizin gizli düşməniniz olan insanla açıq qarşıdurmalar ola bilər. Nəticə çıxarmağa tələsməyin. Günün ilk yarısında insanlar və hadisələr haqqında düzgün təəssürat formalaşdırmaq çətin ola bilər. Bəzən real vəziyyəti qiymətləndirmək əvəzinə xəyal qurur və illüziyalar yaradırsan. Özünüzə bir az vaxt verin və vəziyyəti mütləq bir gün başa düşəcəksiniz. Çox məhsuldar zamandır. Rutin yığınsək işlərin görülməsinə də yaradıcı yanaşın. Belə də ətrafınızdakılarla müqayisədə problemləri daha keyfiyyətli və sürətli şəkildə həll edə biləcəksiniz. İş kürə tanışlıq asanlıqla baş tutacaq. Təmaslar faydalı olacaq. Bütün çətinliklərin öhdəsindən tək başına gəlməyə ehtiyac yoxdur. Əməkdaşlıq və səyləri birləşdirmək faydalı olacaq. Müttəfiqlərə ehtiyacınız varsa, onları asanlıqla tapa bilərsiniz. Bəzi fərçənglər çox cazibədar təkliflər alacaq və çox düşünmədən onlarla razılaşacaqlar. Gün səfərlər və kiçik səyahətlər üçün münasibdir. Mənzərə dəyişikliyi sizə yaxşı təsir edəcək. Günün ikinci yarısında sonradan etibarlı müttəfiqə çevriləcək insanla qarşılaşacaqsınız. Yaxınlarınızla münasibətlərinizi rəvan və harmonik edin. Qarşılıqlı anlaşmaya nail olun. Son vaxtlar normal ünsiyyətə mane olan fikir ayrılıqları və problemləri çözün. Axşam saatlarında əyləncə məkanına yol alınmaq olar. Həm dostluq, həm də işgüzar görüşlər yaxşı keçəcək. İntuisiyanız bu gün çox kəskindir. Tez-tez başqalarının gizlətməyə çalışdıqlarını təxmin edə bilərsiniz. Bu isə münasibətlərinizə fayda verə bilər. Şir. Öz hərəkətlərinizin və yaxın keçmişdə baş vermiş hadisələrin qiymətləndirilməsində problemlər yarana bilər. Siz faktlarla hesablaşmaq istəmirsiniz, öz fantaziyalarınız üzərində orientasiya qurmağa üstünlük verirsiniz. Narahat gündür. Görünürsə çox iş var, ona görə də tələsmək lazımdır. Bu sizi heç də sevindirmir. Vəziyyəti öyrənmək, hər addımınızı düşünmək istərdiniz. Vədlər verməməyə çalışın. Onları tamamlamaq indi düşündüyünüzdən daha çətin olacaq. Asan əlverişli zamandır. Yarımçıq işləri başa vurun. İstirahət və əyləncələri təxirə salın. Həttən artıq çətin işləri birlikdə yerinə yetirmək gərəkdir. Alış-verişdə bəd xərclik etməyin. Böyük məbləğdə məsrafları ərtələyin. Günün hər hansı əlamətlər hadisə gətirməsi ehtimalı azdır, amma yenə də sevinç üçün kifayət qədər səbəbləriniz olacaq. Uğurlu təsadüflər çox güman ki, maraqlı düşüncələrə səbəb olacaq, necə hərəkət edəyəceğinizi söyləyəcək. Bu gün alınan məlumatlar bir çox şirlərə gələcəkdə səhflərdən qaçmağa imkan verəcək. Evdə həm şəkildən daha çox narahatlıq olacaq. Mümkündür ki, bəzi planlaşdırılmamış alışlar etməli olacaqsınız. Bununla belə böyük xərclərdən söhbət getmir. Bütövlükdə maliyyə vəziyyətiniz əlverişli olacaq. Günün ikinci yarısı romantik təmaslar üçün əlverişli deyil. Sevdiyiniz insanı sevindirsəniz yetər. Yaşam potensialınızın səviyyəsi yüksəkdir. Səhhətinizdə problemlər yaranmayacaq. Təfəyyül, ixtiraçılıq və qeyri-standart yanaşma tələb edən işlər üçün əlverişli gündür. Başqalarının ardınca eyni yolu getməkdən çox, yeni bir yol tapmağa üstünlük verin. Axşam bir çox şiirbürcü xoş xəbərlərlə sevinəcək. Sevgililər üçün xüsusilə əlverişli gündür. Qız. Bu gün həyat tonusu artır. Enerjiniz o qədər çoxdur ki, bu enerjini hara xərcləmək barədə düşünəcəksiniz. Yaxınlarınız sizin köməyinizə ehtiyac duyub bilərlər, lakin çətindir ki, bu barədə açıq müraciət etsinlər. Bunu özünüz müəyyən etməli olacaqsınız. Günün ilk yarısı kifayət qədər gərgin keçəcək. Görünürsü çox iş olacaq və hər biri təcildir, amma kömək üçün müraciət edəcək heç kim olmayacaq. Xırda şeylərə çox vaxt itirməmək üçün prioritetlərinizi düzgün təyin etmək vacibdir. Vaxt keçdikcə vəziyyət sabitləşəcək və özünüzü daha inamlı hiss edəcəksiniz. Eyni vaxtda bir neçə mürəkkəb işin öhdəsindən gəlməli olacaqsınız. Yardım təklifi gələndə isə işlərin ən ağır, çətin mərhələsi artıq geridə qalmış olacaq. Qıcıqlı, əsəbi olmayın. Təmkinli davranın. Sizin əkimi hisslərin çılğaladığını yalnız ən yaxın adamlarınız bilməlidir. Gün çətin ki, yeni vacib işlər üçün münasib olsun, lakin sizə sakit və tələsmədən əvvəl başladığınız işi başa çatdırmaq imkanı verəcək. Kiminsə təsdiqini və dəstəyini gözləməkdən çox, tək başına hərəkət etmək daha yaxşıdır. Tək başına çox şeyə nail ola bilərsiniz. Ciddi söhbətlər günortadan sonra daha yaxşı alınacaq. Bu zaman başqaları ilə anlaşmaq daha asan olacaq. Bu dövr alış-veriş üçün ümumiyyətlə maliyyə məsələlərinin həlli üçün də əlverişli olacaq. Əgər maliyyə məsələlərində intuisiyanıza güvənsəniz, o zaman səhv etməyəcəksiniz. Günün ikinci yarısında planları yeniləmək gərəkdir. Qüvvə və imkanlarınız hədsiz deyil. Fəaliyyətin intensivliyini bir qədər azaldın, ifrat yorğunluq səhhətinizə pis təsir edəcək. Güclü başağırları yarana bilər. Günorta müxtəlif fəaliyyətlərə zaman ayira bilərsiniz siz keçmiş problemlərinizi həll edə və yaxud yeni bir iş götürə bilərsiniz. Hər bir halda bəxtiniz gətirəcək. Bu gün yaxşı təəssürat yaratmaq istədiyiniz insanlarla tanışlıq və görüşlər üçün əlverişli zamandır. Tərəzi. Heç nədən qorxmayın. Bu günün həyəcanı, sınağı sizin nə qədər cəsarətli və əmin olduğunuzu göstərəcək. I guess is garshans a mexsed goysanas hər bir çətinliyin öhdəsindən gələcəksiz ümsiyyət üçün əlverişli gündür bu gün məhkəmələrinizin dəqiqliyi ilə çoxlarını təcribləndirəcəksiniz bu gün hətta əvvəllər yalnız öz nöqtəyi nəzərini düzgün hesab edənlər də sizi diqqətlə dinləyəcəklər bəzi tərəzələr imtina etmək istəmədikləri təkliflər alacaqlar əlverişli parlaq yadda qalan gündür yeni işlər və sifarişlər maraqlıdır qarşılaşacağınız insanlar sizdə rəğbət hissi yaradacaq. İdeyalarınızı ətrafınızdakı insanlar dəstəkləyəcəklər. Bilin ki, ən cəsarətli niyyət və planlarınızı reallaşdıra bilərsiniz. İmprovizasiya təcrübə yeni bir şey sınamaq üçün yaxşı gündür. Fikirləriniz çoxlarının xoşuna gələcək. Onların sayəsində tezliklə ən etibarlı müttəfiqlərinizə çevriləcək insanlarla tanış olacaqsınız. Uzun bir dostluğun başlanacağı istisna edilmir. Əgər uzun müddətdir yeni bir şey öyrənməyə başlamağı planlaşdırırsınızsa, bilin ki, ilk addımı atmağın vaxtı çatıb. Bu gün mürəkkəb məsələləri başa düşmək, sizə lazım olan hər şeyi yadda saxlamaq asan olacaq. Gün ortadan sonra xırda qazancınızın olması mümkündür. Günün ikinci yarısında fəaliyyət və ya yaşam mühitini dəyişin. Çoxdan bəri sizi narahat edən mühüm məsələni, həllini tələb edən problemi çözmək olar. Fikirlərinizi qaydaya salın. İlluziyalar və xəyallar aləmini tərk edin. Rutin tapşırıqlar sizi həmişəkindən daha tez yoracaq. Buna görə də bu gün üçün çox plan qurmayın. Dincəlmək, maraqlı yerləri ziyarət etmək imkanı olacaq. Çalışın qaçırmayasınız. Axşam ailə tədbiri yaxınlarınızla yığıncaq üçün əla vaxtdır. Əqrəb. Gün elə də pis keçmir, amma bir problem ola bilər ki, siz öz bacarıqlarınıza inanmırsınız və onları qiymətləndirmirsiniz. Aqrəblər elə bir işdən yapışırlar ki, bu iş onlara görə deyil. Qədərini bilmədən sağa sola pul xərcləyirlər və özlərinə kiçik də olsa düşmən qazanırlar. Bu gün vacib şeylərdən danışmaq çox asan olacaq. Çətin bir mövzunu müzakirə etməli olsanız belə hər zaman doğru sözləri tapırsınız. Gərgin, məşəqqətli zamandır. Çox iş görməli olacaqsınız. Özü də bu işi bölüşməyə bir kəs yoxdur. Dostlar və tanışlar öz işləri ilə məşğuldurlar. Çətinliklər, problemlərlə baş başa qalıbsınız. Maliyyə çətinlikləri istisna deyil, günün ikinci yarısında bir sıra problemlərin öhdəsindən gələcəksiniz. Axşam saatlarına yaxın əhvalınız pozula bilər. Yaxınlarınızla sərt, aqressiv danışmayın. Mənfi emosiyalarınızı qarşıdurma, münaqişə yaratmamalıdır. Heç kimi incitmədən başqalarını haqlı olduğunuzə inandıra biləcəksiniz. Gün hadisələrlə bol narahat və çox məhsuldar olacaq. Mümkündür ki, planlaşdırdığınız işinizi təfirə salaraq səfərlərə çıxmalı və ya gözlədiyinizdən tamamilə fərqli bir şey etməli olacaqsınız. Bütün bunlar faydalı olacaq və bütövlükdə günün yekunu sizi qane edəcək başqaları ilə ümumi dil tapmaq və onları heyran etmək sizin üçün asan olacaq. Bəlkə də kimsə ilk baxışdan sizə aşiq olacaq. Bu çox güman ki, həyatınızda mühüm rol oynayacaq ruhlandırıcı romantik hekayənin başlanğıcı olacaq. Uzun müddət mübahisə edənləri barışdırmaq şansı olacaq. Çoxları nəzakətinizə və incəliyinizə görə sizə minnətdar olacaq. Sizi ruhlandıran və sizi həqiqətən valeh edən istənilən fəaliyyətlə məşğul olmağın vaxtıdır. Maraqlı tanışlıqlar istisnə deyil. Onlardan biri uzun bir dostluğun və ya romantik sevginin başlanğıcı ola bilər. O xatan işdə proqress baş verə bilər. Ancaq heç bir fürsət etmədən yüksəlməyi ağlınıza belə gətirməyin. Siz ancaq işləməlisiniz və yenə də işləməlisiniz. Bundan əlavə, ola bilər ki, siz başqasının da çətin bir işini boynunuza götürə bilərsiniz. Nə olursa olsun sakit olun. Gün çoxlu sürprizlər gətirəcək. Bəzi işlərinizdə yolunda getməyə bilər. Amma əsəbləşməyə ehtiyac yoxdur. Vəziyyət sizin üçün ən əlverişli şəkildə inkişaf edəcək. Bu aralar səbirli olub sakitcə gözləmək lazımdır. Günün ilk yarısında baş verən hadisələr sizi sevindirəcək. Peşəkar fəaliyyət sahəsində ciddi uğurlara nail olacaqsınız. Adi günlərdən fərqli olaraq daha qətiyyətli olun. Əlverişli şəraitdən yararlanmağa çalışın. Uğurlarınıza paxıllıq edənlərin varlığına təəccüblənməyin. Təhlükəli düşmənlərin sayını artırmayın. Bu gün üçün böyük planlarınız varsa, səhər fəaliyyətə başlayın. Cəmi bir neçə saat ərzində çox şeyə nail olmaq, bəzi çətin məsələləri həll etmək, çətin vəziyyətdə qalanlara kömək etmək üçün vaxtınız olacaq. Əvvəllər yola getmək mümkün olmayan insanlarla münasibət qurmaq imkanı yaranacaq. Özünüzü düşkün aparacaqsınız və bütün fikir ayrılıqları keçmişdə qalacaq. Günün ikinci yarısı dostlar və digər yaxın insanlarla görüşlər, bilgi səfərlər və əyləncələr, açıq havada fəaliyyətlər üçün əlverişli olacaq. Maraqlı yerləri ziyarət etmək və yeni bir şey öyrənmək fürsətini qaçırmayın. Sevdiyiniz insanla təmaslarda diqqətli olun. Gün pulla bağlı istənilən məsələlərin həlli üçün münasibdir. Bir çox oxatan insanı bu gün uğurla alışlar edəcək. Hadiyələr də gözlənilir. Arzuladığınız şeyləri tam olaraq alacaqsınız. Oğlaq. Bu günün Oğlaqlar üçün sürprizlər və gözlənilməz hadisələrlə dolu bir gün olacağı gözlənilir. Çox güman ki, bunlara görə siz öz planlarınızı dəyişəcəksiniz. Evdə texniki məsələlərlə, evin təmiri və digər məişət ilə bağlı problemlər çıxa bilər. Günün başlanğıcı asan, maraqlı və ruhlandırıcı olacaq. Bu gün sözün əsl mənasında hər şey edə biləcəyiniz gündür. Ən çətin tapşırıqların öhdəsindən gələ bilərsiniz, istədiyiniz nəticəni tez əldə edəcəksiniz. İşlərinizi həyata keçirməyi tək başına və ya kiminsə dəstəyi ilə etməyinizdən asılı olmayaraq, ulduzlar istənilən halda sizin tərəfinizdə olacaqlar. Yaxın ətrafınızdakı insanlarla münasibətləriniz asan və rəvan olmayacaq. Sizi anlamırlar, sərt tənqid edirlər. Dalana dirəndiyinizi düşünməyin. Məvqe lərinizi sərt müdafiə edin. Agressiv olmayın. Əks təqdirdə neqativ cavab reaksiyası ilə qarşılaşacaqsınız. Tez və qətiyyətlə hərəkət edin. Boş yerə vaxt itirməsəniz, bu gün çox şeyə nail olacaqsınız. Gözlənilməz kəşflər, planlarınıza təsir edəcək mühüm xəbərlər mümkündür. Qeyri-adi görüşlər, xoş tanışlıqlar da gözlənilir. Bu gün ilk dəfə görüşdüyünüz insanlarla asanlıqla anlaşacaqsınız. Gün ev işləri üçün əlverişli olacaq. Mebel və məişət texnikası almaq, xırda təmir aparmaq, köçmək olar. Yaxınlarınızla ümumi dil tapmaq çətin olmayacaq. Onlar sizə hər işdə həvəslə kömək edəcəklər. Günün ikinci yarısında müstəqil fəaliyyət göstərsəniz, ciddi uğurlara nail olacaqsınız. Yalnız bacardığınız, öhdəsindən gələ biləcəyiniz işlərə başlayın. Axşam saatlarında yaradıcı fəaliyyət sizi sakitləşdirəcək müsbət emosiyalar olacaq. Bu saatlarda çox sakit keçəcək. Tələsməyə ehtiyac yoxdur. Siz də tələsmirsiniz. Dolta. Bu gün pozitiv fikirlər sizi cənginə alacaq. Bu günün yeganə təhlükəsi israfçılıq və maliyyə itkiləri ola bilər. Bu da sizin ekstravaqantlığınızdan irəli gəlir. Öz intuisiyanıza inanın. Çünki sizin intuisiyanız çox güclüdür. Gün son dərəcə məhsuldar, mürəkkəb və məsuliyyətli məsələlər üçün münasib olacaq. Başqalarının təslim olduğu yerdəsən səbr edir və uğur qazanırsan. Kimsə sizin yolunuzda dayanmağa cəsarət edə bilməz. Hamı bilir ki, bu mənasız və təhlükəlidir. Ünsiyyət üçün əlverişli zamandır. Çoxdan bəri yaxşı tanıdığınız insanları maraqlandıran məsələləri anlamağa çalışın. Yeni tanışlarla sayıb davranın. Kaiyif kişliyiniz ətrafınızdakı insanları laqeyd qoymayacaq. İdeyalarınız maraqla qarşılanacaq. Çətindir ki, bu gün təlaşdan qaçmaq mümkün olsun. Çox güman ki, başqalarının səhflərini düzəldərək bir anda bir neçə işlə məşğul olmal olacaqsınız. Yaxınlarınızdan kimsə köməyə gəlmək istəyəcək, ancaq ən vacib işlərin öhdəsindən tək başına gəlməli olacaqsınız. İstədiyiniz nəticəni əldə edəcəksiniz, ancaq çox çalışmalı olacaqsınız. Təcrübəli deyilsiniz ki, gün ortadan sonra dincəlmək və diqqətinizi yayındırmaq istəyəcəksiniz. Dostlar burada kömək edəcəklər. Onlar mütləq yeni və maraqlı bir şey təklif edəcəklər. Sevdiyiniz insanı sevindirin, ona sürpriz edin. Şəxsi münasibətlərdəki problemləri aradan qaldırmaq olar. Axşam saatlarında normal istirahət edin. Siz sevdiklərinizə qarşı çox diqqətlisiniz. Onların rifahı və mənəvi rahatlığının qayğısına qalırsınız. Bu diqqətən kənarda qalmır. Onlar sizə təşəkkür etmək və məmnun etmək istəyəcəklər. Günün ikinci yarısı uzun müddətdir, ortaq dil tapa bilmədiyiniz insanla söhbət etmək üçün əlverişli olacaq. Bu dəfə hər şey yoluna düşəcək. Balıq. Qeyri-sabit və çətin gün olacaq. Günün əsas hissəsini xoşa gəlməz söhbətlərə sərf edəcəksiniz. Fikri sizin üçün vacib olan insanlarla aranızda fikir ayrılığı olacaq. Aranızdakı soyuqluq daha da artıb və ciddiləşə bilər. Narahat gündür. Gözlədiyinizdən daha çox iş var, hər şeyi yerinə yetirmək üçün planlarınızı dəyişdirməlisiniz. Narahat olmayın. Yolda heç bir ciddi maneə olmayacaq. Günün ilk yarısında tək qalmağınız məsləhətdir. Yaxın ətrafınızdakı insanların sizə diqqəti çox olsa da, buna fikir verməyərək müstəqil çalışın. Son vaxtlar çətinliklərlə qarşılaşaraq məğlubiyyətlərə düşər olubsunuzsa, qətiyyətlə davranın. Geri çəkilməyin, irəliləyin, həyəcansız keçinə bilməyəcəksiniz. Bununla belə onların səbəbləri əhəmiyyətsiz olacaq. Daha əvvəl başladığınız işi bitirə və ya tamamilə yeni bir iş götürə bilərsiniz. Hər halda əla işlər görəcəksiniz. Öz sağlam düşüncənizi rəhbər tutmağa və intuisiyanızın göstərişlərinə qulaq asmağa dəyər. Tanışların məsləhətləri çətin ki, bu gün faydalı olsun, lakin onlar çaşqınlıq yarada bilərlər. Günün ikinci yarısında ailə üzvlərindən biri ilə bağlı mühüm informasiya alacaqsınız. Planlarda dəyişikliklər istisna deyil. Narahat olmayın. Yaşananlarda yaxşı yönlər var, həyəcana təslim olmasanız hər şey düzələcək. Yaxınlıqda sizə dəstək və ilham verməyi bilən birinin olması yaxşı olardı. Bu yaxınlarda sizə demək olar ki, qeyri-mümkün görünən gözlənilməz səfərlər olacaq. Yeni tanışlarla nəyin ki asanlıqla ümumi dil tapacaqsınız, həm də həyatınızda ilk dəfə gördüyünüz biri ilə dost ola bilərsiniz. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.